Hekimim. 51 yıllık hekimiyim. Ben özmeyi valla bilmemişim. 13 kadar bu kesimiyim. Katastrofa var. Torbağla fonu. Yaşadım dene. Kesilmeyin kulmayı. Değil ki torbağın fonu gelmiyor. Veririkse az veririk. Niye? Prezident hanı. Birinci yedi. Onlar içti de adaletli. Hakkı adamlardılar. O memurlar onları ağladılar. Memurlar bunları koyuyorlar cüzlerine. Hadi evler tikiler ellerde. Büyüyorlar tikiler. Niye ben? Anne benim hakkımı. Ben evler tikebilirim. Ben buna tikebilirim. Hadi adalet. Hadi halk. Yaşasın. Baksınlar internetten, görsünler ne yiyirler. Öz pulıyla milyona ev tutuyorlar, 100 milyon altında var. Yaman kalmasın başına düşerlerden. Niye kalmalıdır? Hakkımızı terefeyemiz. Gelmişsin hakkımızı terefeyemiz. Kuşumuz gelir, gelmişse vakti gidip gelirim. Anladılar bizi yalandan. Telefon vererek kağıdı. Tez tez kol çekin. Biz de ne okumuşum ne bir şey. Tez tez kol çektirip ben neye kol çekmişim hiç bilmiyorum. Başa düşmüşüm ki torpağlarımızın pulunu vermeyipler. Evlerimizi 1500'den diyorlar şahsen bana 6 kvadrat metre olan sanuz elimden orada olan benim şkafım vardı onu 300 manat pul verin bana 6 kvadratım 9 bin eliyim onlar için 9 bin pul değil ama benim için büyük puldur valla. Hanım, bəs bir rəsmi cavab verilir mi sizə dövlət qurumlarından? Gedirsiniz hər gün. Vallahi adminlər gedirlər. Hər dəfə başımızı alladırlar, yola salırlar. Ölçməyiblər. İşdən padlarlarını ölçmədilər. Nə deyirlər bizə? Evin içini ölçmədilər. Ölçmədilər. Veriblər. 1100 manatdan veriblər. Nə heyətimi ölçmədilər? 90 kvadratdan içindən evim vardı. 90 kvadratdan. 60 kvadrat yazdım. Hamı bunun 30 kvadratdan. İçeri görelim. 3 nəfər bıraxırlar. Sonra hem şey ki, onu 5 nəfər, 7 nəfər girmişik. İndi nöşərəm. Niye bıraxmıyorlar? Kim qəbul edəcəyorlar? Sağ kim qəbul edəcəyorlar deyilir mi? Eşad özü ki, eləmir ki. Yasamal rayonu hakimiyyətinin qarşısına bizlərlə vətəndaş toplaşıb, sovetik vətəndaşları Sovet sakinleri haklarını talep ediyorlar. Danışardı, siz de danışardı. Oğazım tutul bey kızım, şekerim inanırsan. Yüreğimiz çekilir daha, çekilir yüreğimiz. 117 kvadratdır. Evimin 55 kvadratının pulunu verdiler bana. Kalanını vermediler. Şeylerimizi küçüğe döktüler. 1000 manat bize demişler kvartran pulu vermediler. 400 manat maşın pulu onu da vermediler. İstemiyorum. Hiç olmasa evimin ölçüsünün bana pulunu vereydim. Yer almışam ev dikebilmirəm. Eşad müəllim gəlir, bizi qəbula salacaq. Və bu günləri, hörmətli cəmaat, bu günləri son gündür. Bu günləri Eşad müəllimlə danışırıq, artıq küçələrdə dayanmaq yoxdur. Rast ki, bu
kadar haber vermeyeceksen, biz ulduz olmak için buraya yığışmamışız. Biz yığışmışız, işimiz geçsin. Eğer bizim işimiz hallolmayacaksa, ondan sonra biz Allah Mehmet ya Ali gidirik sefirliklerin kabağına. Başka yok. Sene, bir saatten sonra pirifdir. Ondan sonra bir saat da çekilir. Eşat Bey'im, bir saatten sonra ben deyilen sözü deyirəm, özümden hiç de demirəm. Bir saatten sonra Elşad müəllim gələcək bura ve bize de cevap biz salacak içeri, biz size hazır pişmiş. Onu burada kalabilsin, ne ki biz burada yiyeceğiz. Hanım sizin kimde de olsun, kimde de sizi bir saat sonra gelin. Elşad müəllimin köməkçisi dedi ki, Elşad müəllim indi şəhidimizin məzarında da ailəsiyle zəhmət olmasa da ya istəyirsiniz cəmaatı dağıdın, ya da istəyirsə burada toplanmasınlar, hərə bir tərəfə dağılsınlar. Ondan sonra Elşad müəllim gəlib sizi qəbula salacaq. Qəbulda artıq bu günləri sonumuz olmalıdır. Ya biz pulumuzu almaq üçün bizə dəqiqliyinə deyəcəklər sunmamızı biz nə istəmişik vermişik Elşad müəllimə. Ya onu deyəcəklər bizə, ya da ki biz artıq bu gündən nə icra, nə maliyyə, nə prezident apadı, nə milli məclis heç bir yerə getməyəcək. Biz bir ayaqlarımızı, canımızı küçədən tapmışıq. Biz haqqımızı istəyirik, haqqımız yiyilib, sənədlərimiz də əlimizdə var. Bu boydana, bu boyda qanunsuzluq hamının əlində sənəti ola ola insanların öz mülkiyyətini almaq bu bundan böyük qanunsuzluq yoxdur. Bitti artıq. Neçə dəfə gəlmiş ümumiyyətlə Yasamal Şah hakimiyyətinə? Valla pandemiyadan qabaq da bilirdi küçələrdəyik. Bilir pandemiya girdi hamımızın qanunun arasına çıxa bilmirdi. İndi də belədir ki pandemiyada indi SMS deyirlər genə olacaq. İndi nə gəldik gəldik bundan sonra uşa ancaq səfirliklərə başqa yolumuz yoxdur. Ona görə cəmaat xahiş edirə biraz aralar. Biz de 2014'te çıxardıblar səbirsizlikler. Bizim elə bir ki, dokumentalına bak, mənim kutsamda 67 kvadratdır. Özel mülkdür. Ancak bunlar da mən evde olmamışam, bu şəhərdə yaşamamışam, gəlib dönmüşam, evdə qadın xeyraqları, bunlara da ölçüb veriblər 53 kvadratı. 15 kvadratımızı oradan kəsiblər. Sonra mən gəldim, getdim bu icra hakimiyyətinə. Səməd müəllimin yanına, nə bilim, çoxsunun yanına, haydi elə gəlib təzədən ölçəcək, belə eləyəcək, plan eləyəcək, nə gün-günə yatırdılar, nə orada əşki gələn kvadratımı vermədilər, bəlkə mən 50 dəfə icra hakimiyyətində Səməd idi orada oturan, onun yanına, hay nümayəndə yollayacam, hay belə yollayacam, bizi belə-belə fırladılar. Axırda da traktoru gətdilər, qonum qorxu çıxdı məşhur. Bizim oldu çöldə, uzun günündə, cümlələri sonunda evdə, evim kət verildi. Mən məcburu oldum, ben çıxdım da, dedilər ki, hələ öz pulumu da almayacaqsan. Sənin pulumu ondan da çox kesicilər. O nə deməkdi? İndi deyirlər, yox, sənin müqavirin razılığın olur. Hansı razılıqdan qorxu var? Sol ki, necə razılıq olur? Hansı razılıqdan? Bir nəfər olar, xoşluğa gedir. O qədər adam yığılır, hələ belə yığılmamışıq. Deməli, narazı olmuşuq, o vaxtı da olmuşuq, bizi eşitməyiblər. İndi də, bax, sesimizi salmışıq ki, eşidin. Ay məmurlar, siz özünüz 100 dənə villa dikmişsiniz özünüzə. Tutdular, qorxu özü mafiya yaranmışdı. İspalkom, prokurorluq, polis, hər şəhər bir olmuşdular. Ay, balam, bizə bir dənə çare qoyun ki, bizim pulumuzu qaytarsınlar. Hamısını haqsızlıq. Ama bu kadar yapmamız gerekiyor. Ama bu kadar yapmamız gerekiyor. Ama bu kadar yapmamız gerekiyor.
24-67-25-60 sosyal mesafeye riayet edin. Bizi tanımayın. Biz tələb edirik ki, bizim haqqımızı versinlər. Biz pulumuzu tələb edirik. Bizi məcburən məsələn çıxartdılar. Öylər məsələn ikinci mətləri söhdülər, pullarımızı yedilər. Padbalımızı ölçmədilər. Öyümüzü bizdən ölçmədilər. Heç nə. Zəhmət çəksin, yuxarıda oturanlar villalarını satsınlar, bizim pullarımızı qaytarsınlar. Vatandaşlar yol kesmeye gösterirler. O kadar yorulmuşuk ki. Uzak artık durdum. Yolu kesmez. Yolu kesme, yolu kesme. Yolu kes, yolu kes, yolu kes, yolu bırak. Neş olmur ki? Gel, gel. Neş olmur ki? Neş kes, ne geç? Her şeyin çekeği kalmış. Kabul etmediğim ve geç gel. Her adamı avara koymak. Çekişelim. Gel göreyim, sefere gel, sefere gel. Ben sefer bağlıyım. Sefere gel. Aslan zamanın sefer bağlıyım. Sefere gel. Adamı avara koymak olur. Yol kesmeye olmaz. Gelsin de bizden keşsin de milletleri görsün ki cemaat ne? Görsün de bu kadar zor olmuşsun. Görsün de cemaat hele sallan. Ezmiş yemez. İki de ayak verdi bize. Ezmiş yemez. Bizden ne kadar gelen gider buraya? Ne kadar? Bir şey olan kimi bak bu uşaqlar da hamısı bizim insanlar bak bu ağamdır, balamdır, balamdır, hamısı mənim balalarımdır. Dökürlər bizim üstümüzə. Bizim balalarımız. Dökürlər uşaqlarımız üstümüzə. Çünkü niye durmadınız siz duracaksınız hep bizi? Verin pulumuzu gidiyor oturaq evimizde eşiğimizde. Bu kadar cemaatın işi gücü yok. Thank you.
Belirgeli misiniz? Karşılaştığımız mənzara hakkında ne deyə bilərsiniz? Söz tapmışsınız bey. Çok pis. Bəli. Hacım fikirəm. Necə olacaq? 16-cı ilə köçürdənlərində İbrahim, Səməd, Cavanşir cəmatı zülüm elədilər. Cəmat, mən məsələn 16-cı ildə axırda köçmüşəm. Axırda köçmüşəm, mən evdə körpü nəvəm var, gəldə traktoru qoydu, ev tərbəcə. Məcbur olub köçmüşəm. İşimi keçsinlər. İşim yox, su yox. Bir yay işıqsız, susuz, qalsız, körpü 6 aylık şahada evdə var. Sonra söküldü, məcbur elədilər ki, gedin. Pulunuzu alın. Pulunuzu alın. Daha iki yıl dövdü, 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 dövdü. Gevde sudaların çölünde ev almışım. O da ki mümkün de gel, kesti lan. Kardeş alın koyun. Sosyal mesafe koyun. Bir bakın ispat edin. Polislər töküblər, imkan vermirlər sözümüzü deməyə. Bir dənə oradan yuxarıdan biri düşsün, bizə cavab versin. Biz cavabımızı gözləyirik, heç nə istəmirik onlardan. Biz onların heç kəs də bizə eşitmir. Heç kəs. Ne polislər nəyə töküb qabağımıza? Orada durub güdüncə, küsünlər aşağıda. Hamısı güdür yoxarı. Deyirlər ki, onları qovma qovma da. Bir kəlmə çıxıb deyən yoxdur ki, bunlar nə istəyirlər, haqlarını tələb edirlər. Kepa baxdalar, sağ verir, sağ verir. Yüzlərlə vətəndaş, Sovetski sakini etiraz edir. Rəsmi bir nümayəndə gözlər ki, çıxsın, onlara cavab versin. Vətəndaşların qarşısına çıxan hələ ki, sadəcə polisdir. Mənim burada nə azarım var, nəyimə lazımdır ki? Sosyal məsafəyə var, siz bu maskadan istifadə edin. Beynimiz getdi də.
Polat'ı avar eləyiblər, avar. Çıxıb bir adam, onların böyükü var. Çıxsınlar, desinlər, qabala, gedin, verilməyəcək, veriləcək. Nə olacaq, desinlər də. Heç kəs heç nə demir. Yaşlı adam, arad yıxıla-yıxıla orada gedirdi. Hamı yaşlı. Mən nəyimə lazımdır, mən gəlin burada saatlar... Səhsələ səhsələ verir, tipi maskada çıxarır. Zalim oldu, görmürsən, amma maskadadır. Maskasız adamı görürsünüz burada. Maskasız adam var, hamı maskadadır. Biz özü də əzməri ilə eləmiyəsiniz. Haqqımızı tələb edirsiniz. Haqqımızı tələb edirik. Biz onsuz da onların evini almağa gəlməmişik ki, bizə sökəndə ev verirdilər, heç dinməzdik də. Özümüzün yaşadığı yerə yaxın ev verirdilər, şəhərdə verirdilər. Hamını didərgi saldılar. Və bizə bükülmüş kağızlara qol çəkdirdilər. Məcburən qol çəkdirdilər. Biz oxumadıq, görmədik orada nə yazılır. Bizə heç nə demədilər. Yalandan yazırlar ki, ağacın pulunu vermişik, pləkənin altına pulunu vermişik, verməyiblər. Aldadılmışsınız. Aldadılmışsınız, aldadılmışsınız. Sosyal məsafanı qoruyun, tipi maskalarda istifadə edin. Geçen torpağımızın pulunu verdiler. Cenab Yusuf'um gelsin, cenabın pulunu versin. O bizim pulumuzu verir. Hükümetin adamıdır, memurdur. Eşliyim onu verir. Yüzü tık madrasın, şahsi torpağımın pulunu versin. Pulumuzu verin! Hakkımızı talep edin! Yolu tutun.
Bizden de partinin kabağında şöyle soğudu. Hepsine yol bağladı. Nasıl bir şey oldu? Hepsine olmadı. Nasıl olacak? Kullanması gerekiyor. Aynen öyle. Kullanı terbiyememe lazımdı. Hakkımızı istiyoruz.
fikirləşirəm ki, bu insanları saxlatmaqla, bu insanları boğmaqla, heç kim başa düşmür ki, axır artıq insanlar pik nöqtəyə gəlir. Artıq insanlar o qədər hər şeydən bezib ki, day bu qədər day olmaz. Qorxaq hər gün ölür. İz keçib day bir gün öləyə qutaraq. Bəs nə qədər olar ey belə? Dedilər ki, səs verin, səs verdi, siqnal verdi, sirena verdi, nə istəyirsiniz verin. Bütün kanallarda danışırıq, nə qədər olar? Artıq həm ulduza dönüb. Kanallarda acaq bizi göstərirlər. Nə qədər bir əziyyət çəkəcək bir. Bundan sonra bəs nə? Bu da elədikcə daha da insanları, daha da əsəblərinə toxunurlar insanlar. Mən orada 42 il, 45 il yaşadığım evdir. Sənə İslam ona davranışı. Nəcə? İndi atma dövsün. Mənə mənə, Tarix ol. Hə, ay kızım, hə. İndi də, indi də. Mən cənab... Artık mübarizə aparırsınız. Xanım, siz hansı saytdan? Azadlı. Şimdi biz pulumuza gelmişiz. Bizi aldadırlar. 50 kvadratın yerine 32 kvadratta pul verirler. Öyle şey olar. Onun için gelmişiz pulumuzu tələb eləməyə. Xanım, mənim ürəyim doludur. Allaha and olsun, mən cənab prezidentimiz İlham Əliyevə hamımız inanırıq. O sözsüz. Mən dəfələrlə Mehriban xanıma, İlham Əliyevə məktub yazmışam. Savezqidə, ev 22-də, Mirzağa Əliyevdə. Mənim 6 otaq evim var idi. Ölçüldü, ikisi oğlumun ailəsinin adına yazıldı. İkisi qızımın ailəsinin adına yazılıb. İkisi də öz ailəmin adına. Hərəsi dörd baş ailədir. Gəldi, qiymətləndirildi, ölçüldü, yazıldı qiymət. Banka göndərəndə 2 otağı mənim pulumu verdilər. Oğlumla qızımın hərəsinin 2 otağının kvadratını vermədilər. Dedilər, get uşaqları yığ başa yer bə yer elə. Mən də getdim xırdalanın axırında 2 otaq almışam. 3 ailəni təsəvvür elə. 11 baş ailəni mən 2 bir ailədə yerləşdirə bilmirəm. Mənim kürəkənimlə, mənim oğlum, qızım, gəlinim bir öydə yaşayırıq.
Mənim oğlum pulumuzu, haqqımızı tələb elədi. Təcavüz elədilər. Oğlumun qurban xanıma İlham Əliyevə dəfələrlə məktub yazdım. O məktubların cavabı hara gedirsə mənə bir xəbər gəlmir. Mənim uşaqlarım indiyəcən kirayədə duygulandırdı bugün de bizi. Bəli. İndi gəlmişik. Kompensasiyamızı istəyirik. 18-19-lara veriblər, bizə verməyiblər. Gəlmişik, qarşılanma bu cürdür. Nə deyə bilərsiniz? Bəli, nə deyək? Heç nə demirlər. Deyirlər ki, icra başçısı gedib şəhərlər xiyabanlara. Hələ bir şey. Zəmbildən burada yaşayırıq, orada yaşayırıq. Hər də evimiz yoxdur, ortalıqda qalır bu qədər millət. Azərbaycan xalqı heç vaxt köçəri həyat yaşamayır. Sovetskidən sonra qalmışıq çöldə. Gördüyü iki haçamı da gizlədə gəlsin. Kompensasiyamızı da gəlsin. Başqa bir şey. Necəsiniz? Yaxşı, sən necəsiniz? İndi hələ bir dəriyə düşürdü. Polisə artıq batı sinəcəm. Artıq təyitlə xarş oldu. Təz bir karantin qaydalardır. Kişinin sağlamlığı üstündür. Xarş oldu, məsafələri qoruyun.